Məndən də qabaq qaynatam, qaynanam, nəsilli kökü burada olublar. Öz evləridir. Rafael gəlib ev tikir mənim üçün. Yaxşı eləyir sökür, yaxşı eləyir alır. Gəlsin şəraitimə baxsın, evimə görə, mənim şəraitimə görə. Ya mənim pulumu versin, pulu yoxdur, zəhmət çəksin, özü oturduğu villalardan birinə aparsın, köçürsün məni, yerləşdirsin, gəlsin söksün. Mən söz demirəm ki, sökməyinə. Niyə mənim belə rahat yerimi, şirin yerimi görbə-gör eləyir məni bu yaşımda? Mənə lazımdır. Mən kiriyə hara gedim, 5 baş ailəyə. Sizin evləri kim sökür? Bizim evləri şirkət. Hansı şirkətdir? Adı yox, familiyası yox, adresi yox, heç nə yoxdur. Bəs sizinlə ümumiyyətlə danışıq olunub, müqavilə falan? Heç nə bağlamayıb mənlə müqavilə. Mən o vaxt müqavilə bağlayaram ki, deyir ki, fövqəladə hallar gəlsin, söküntüdür, avarennidir. Gəlsin o müqavilə bağlasın, aparsın notarisə məni, belə qəşəng mənə müqavilə versin, qanunla, qayda ilə. Əlimə bir dənə kağız, bir çək, bir dəftər kitab versin ki, qanunla gəlmişəm. 2 il yox, 5 il gözləyərəm. Qayda qanunla. Dikər verər evimi. Yox, belə göydən mən havada, mən Rafailə ev söktürə bilmərəm. Mən əlayıq. Elşadın şötünə əlayıq. Deputat Elnurun şötünə əlayıq. Heç bizi adam yerinə qoymurlar. Nə olacaq? Gəndə əsəblərimizlə 10 yıllar Nazirlər Kabinetində yığışdıq getdiyi sözün şahidliyimizlə. Bir dənə cavab da gəlməyib hələ. Hələ heç nə yoxdur. Görək nə olacaq da, nə deyirlər bunlar? Hələ heç nə yoxdur. Son səbəb sizin Nazirlər Kabinetində qəbul etdilər. Mən getməmişəm kəsinə qabara. Getdilər bizim xanımlar getdi. 2 dənə də bəy. Heç nə, göy gələcəklər, o vaxtdan da gəlmirlər. Başdan başımızın altına yastıq qoyublar. Qutardı, getdi, gedin oturun. Oturun evinizdən çıxmayın, bunu deyiblər. Oturun evinizdən çıxmayın. Kim qol çəkməyibsə, otursun evindən qol çıxmasın. Yasamal xanım, sənə qurban olum. Nə Yasamal rayonu? Bütün icra başları hamısı baş kəsəndilər. Hamısı oğru bandit. Əlləri qandadılar hamısı. Nə danışırsın? Nə icra başı? Benim tək şey Yasamal başçısıdır. Hamısı, mən Yasamal bura təzə köçəndə elə bildim. Yasamalın başçısı kişidir, əsir kişidir. Nə kişi? Bizim qanımızı içirlər, bunlar. Bizim qanımızı içirlər. Ay millətini faizə oturan məmurlar. Əvvəl bank idi, indi də otuzdurublar bizi limitə, qaz, işıq, su, evdə qaz yandıra bilmirik, liş-niras ki. O nə deməkdir? Qazımız, neftimiz bizdə olalar. Sən bizi qaza otuzdur, limitə otuzdurmusan? Ay, rayonda aftafa görməyənlər, eşşey qoyun sevənlər gəlib burada Lübovnisi saxlayırlar, məmur olublar, bizi saymırlar. Allah bəlovuzu versin elə sizin. Şəhidlərin qanı burnumuzdan gəlsin. Şəhidlər gəlib buradakı erməniləri qırıydılar, bu vicdansız məmurları. Sonra gedib oradakı erməniləri qırıydılar. Çünki bizdəkilər bizi bura yoxa, bura yığıblar. Bəs durun da, nə istəyirsiniz? Nə istəyirsiniz? Bəs dörsünüzün yığdığınız pul? Ay, burnumuzdan qan tökülsün. Uşaqlarımızın başına gəlsin. Bəs durun da. Gecə günü bu deyir ki, bu... Düdük deyir ki, göy bu şeydir, Rafaella, deyir göy rakdır, gedirəm xaricə. Ay, yalansa düz olsun, ay, bir giriyyət, ay, bir namus. Zəhmət olmasa, zəhmət. Xayiş eləyirəm, qulaq asın, mən partlayırıq, yalnız. Nə xayiş? Bir balaca təmkinli olun, çünki... Giriyyətdir, ay, giriyyətdir, Rafaella. Qulaq asın, qanun, qanun zəd yoxdur Azərbaycanda. Azərbaycanda qanun tapdanıb. Başa çıxdınız, yoxdur, biz üçün qanun yoxdur. Qanun bunlar üçündür. Deyir göyə rakdır bu. Adam, yaxşılıq elə bir dua, bu qədər adamın duası olsun da sənin üstündə də. Sən nə üçün bu qədər qarğış götürürsən, sən de şirksən, rakdan qutararsan. Sən raksan, biz də akullayıq. Sö, deyanmışıq qabağında axıracaq. Toxum var, gəl çıxardı məni, qutardı getdi. Bizim bəlalanı bizim üstümüzdən götürsünlər. Xarş edirəm, Elşad da otursun, xarş edirəm, Elşad da bizi nəzərə alsın. Nəzərə alsın bizi. Bax, xarş edirəm sizdən, ay prezidentimiz, ay Mehriban xanım, mən də sizin bir anavız, bir bacıvız, bir yaxın adamız. Mən qurban olaram sizə, sağ olun ki, valla sizin kimi insan bizim ölkəmizdə böyük adamların ürəyinə əl rəhmi salın. Bizə deməsin ki, biz sizə pul verəndə tüprərsiz üzümə.
Biz niye tüpürməliyik onun üzünə? Bizim öz öyümüzdə otura-otura, bizim öz haqqımızı yiyə-yiyə. Bizi siz gəlirsən, mən qoca arvadam, gəlin mənim qolumdan doğruyursan bari ki, sən çıx get burada, sənə pul vermirəm, ne de ki evə vermirəm. Haçan oldu bəli, sevinç, rəfayır. Mənə qulaq asan döyür, bak buranın bizi alan zonanın nə bilim, dələyisi. Bir de şey, bir de şey, nədir Elşad? Elşad da bu məsələyə baxmıyor. Bırakıp Adoğlu'nun biri bizim məhləyə. O da geldi 50 tane oyundan çıkır bizim için. Hani peygamberin üstünden gelir bizim için. Ona 80 kvadrat verir. Buna 70 kvadrat verir. Bizim kimi kasıblar gelende deyir ki size 20 kvadrat bir şey vereceğim. 20 ne bilmem. Faiz vereceğim. Faizle danışır bizimle. Ben namaz kılan arvadam. Ben oruç tutan arvadam. Benim neyime lazımdı faiz? Hele ben bu vaxtıyla ne faize girmemişim. Ne faizde pul götürmemişim. Benim başım faizle çıkmayayım. Götürülmeyle Rafael faizle danışır. Faiz istiyorsan sana kurban olarım. Git özümü de koy. Ailemi de koy faize. Beni faize koymayın. Ben yaşlı arvadam. Yaşlı arvadı faize koymak ola. Bak haş edirəm sizden. Bu şeyi çekin. Görsün, koy görsünler ki biz ne zulüm çekirik. Bizi şəxsi mülkümüzden Rafael adına şəxs Elşad icra başçısının qəbilində olmuşam. Təqrir edici sözlərlə məni kabiliyetindən rədd ol deyir. Kömək istəmək için, xəstə balam için. Bizim şəxsi mülkümüzü deyirsən gedir kirədə qalmalısan. O xəstə uşaq gedir kirədə qalacaq. Biz sana aylık ödeyəcək. Xahiş edirəm, mənim xəstə uşağım kirədə qala bilməz. Ya nağdı pul verilsin, ya da nağdı ev alınsın. Hanım sizi kim buldu bizim otağında? Elşad müəllim. Elşad müəllim deməsə Elşad müəllim. Birinci dəfə idi onu mən görürdüm icra başçısı kimi. Yani ondan kömək istəməyə girdim. Xahiş edirəm, ağladım. O qədər işçilərin yanında məni təhqir elədi. Orada çəkiliş qoyur. Girən kimi mən onu tanımadan, o məni tanımadan içəridə çəkiliş qoyur. İçəridə video qoyur. Millətin başını oynatır, milləti hirsləndirir, millətin səsini yazdırır orada. Hökumətə qarşı çıxardı millətə. Xahiş edirəm, Elşaddan da icra başçısı olmaz. 8 iyun Azərbaycanda Milli İnsan Hüquqları günüdür. Biz Ombudsman aparatından Səbinə Əliyevadan xahiş edirik ki, burada insanların hüquqları tapdalanır. Biz ondan xahiş etməyimizə də səbəb odur ki, daha xahiş etmədiyimiz yerlər dövlət qurumları qalmayıb. Bütün yerlərə müraciət eləmişik, məktublar yazmışıq. Məktublarımızı ötür-ötür eləyirlər. Hara məktub yazırıqsa sonda gəlir Yasamal rayon icra hakimiyyətinə. Onlar da bizə dəstək olmurlar, deyirlər məhkəməyə müraciət edir. Əgər biz məhkəməyə müraciət edəcəksə, elə birbaşa müraciət elədiyimiz orqanlar bizə yazsın, göndərsin ki, gedin məhkəməyə müraciət edin. Məsələn, Bakı şəhərinə deyirik, vitse prezidentə yazmışıq, prezidentə yazmışıq, hamısı yönəldir bizi Yasamal icra hakimiyyətinə. O da deyir ki, gedin məhkəməyə. Biz məhkəməyə gedən iyi bizi sizə niyə yönəldirlər? Elə birbaşa ora yönəldirdilər bizi. Mənim əlimdə Nazirlər Kabinetinin qərarı var, 482 sayılı qərarı, son qərardır. Tikinti zonaları haqqındadır. Burada yazılıb ki, əhaliyə 4.1-ci bənddə yazılıb ki, bunu şirkət özü gözəl bilir, Bakı şəhər icra hakimiyyəti özü gözəl bilir. Burada yazılıb ki, vətəndaşa mənzilinin dəyəri ödənilməlidir və ya mənzil verilməlidir. Burada insanlar var ki, dəyərini istəyir, insanlar var, mənzil istəyir. Bunlar isə bir mənalı olaraq deyirlər ki, biz mənzil verə biləcəyik. Yəni bu qanunda birinci bənddə göstərilən saymırlar. Biz getdik Bakı şəhər icra hakimiyyətinə, orada Eldar Əzizovun tikinti işlərinə baxan Rəşid Ağayev var. O bizi qarşıladı. Bizə açıq-aşkar dedi ki, mən şirkətin tərəfindəyəm. Baxmayaraq ki, dövlətdən maaş alıram, vətəndaşın vergisindən maaş alıram. O açıq-aşkar özəl şirkətin tərəfini tutdu. Kabinetində sağ olsunlar bizi qəbul etdilər. Tikinti şöbəsinin müdürü Ədalət Şamayev qəbul elədi. Ətraflı söhbətimiz oldu. Söhbətin nəticəsindən ortalığa belə bir qənaətə gəlindi ki, bu şirkətə hal-hazırda bizim bu adları çəkilən küçələrdə tikinti işlərinə icazə verilməyib, yalnız layihələşdirilmə işlərinə icazə verilib. Ancaq, xanım təsəvvür eləyində, yalnız layihələşdirilməyə icazə verilib. Ancaq bu tikinti şirkəti məhkəmə ilə, cürbəcür yollarla, səs sorağı salmaqla əhalinin çox hissəsini qorxudurlar. Yəni, buradan belə bir nəticə çıxır ki, yəni, sizə, RR Construction şirkətinə layihələşdirilmə işlərinə icazə verilibsə, layihə işlərini aparında bu xalqın əsəbləri ilə, hissiyatı ilə niyə oynayırsınız ki? Niyə oynayırsınız ki? Bunu demək istəyirəm. Və artıq Nazirlər Kabinetindən də Bakı Şəhər Salma və Arxitektura Komitəsinə
gelip bizim şikayet mektubumuz. Oradan bizim Nazirlər Kabineti kabul olunmuş bu Arif müəllimdən zənginləşiblər və bildiriblər ki, biz bu işdən maraqlanırıq. Bunu Bakı Şəhər Salma və Arxitektura Komitəsi deyir. Maraqlanırsınızsa, əziz qardaşlar, gəlin maraqlanın da. 1 metrdir qalınlığı. Düz ölçü aparılmır. Mən bax bu evimdir, evimin də çardağı var, qabağında şıqaflarım var. Əslində bunlar hamısı ölçülməlidir. Onlar gəlib evin için ölçür, öz nədir o kompüter şeylə, onunla, lazerlə ölçüb gedirlər. Bizi qanı eləmir. Bu bir. İcra hakimiyyəti də gəldi, bizi aldatdı. 50 min dənə söz dedi bizə. Vəhdlər verdi, qonşularla girdi içəri, söhbət elədi, qonşuları bir-birinə çaxnaşdırır. Məsələn, qonşular bir-birinə qaşınacaq olur. Yəni, biz Elşad müəllimi gözləyirdik ki, başçıdır da, bu gələr bir, ya o tərəfə, ya biz tərəfə, biz seçmişik onu. O adi deputat idi, indi gəlib olub icra başçısı. Biz onu ona görə istəyirik ki, dəyərləndiririk ki, o bizə tərəf olmalıdır, xalqa tərəf. Hə, indi sonra... Gəliblər, ölçüləri də düz eləmirlər. İndi Rafael müəllim mənim işte, balaca bir dükkanım var. Mənim dükkanımın müdürünü zəng eləyib, hədələyir. Deyir, o qızı çıxar oradan. Çünki bu qonşuları güya mən yığıram, güya inzibatçı mənəm qonşularla. Hamının öz evidir, öz dərdidir, öz ağlı var. Mən hamının çoxundan balacayam burada. Mən kimə deyə bilərəm ki, gedib qol çəkmə. Hamı özü bilər. Məni işimdən eləyir. Bugünkü gün məni işimdən çıxardan Obyekt rəisi, müdürü, Rafael müəllim sabah bizim başımıza bilinmir nələr gətirəcək. Biz bilmirik, o bizim evimizi indidən düz ölçmür. Sabah bizim başımıza nə oynatacaq. Mən ona deyirəm, gedək bizə asan xidmət notar üstündə qol çəkək, narazıdır. Pulumuzu bu qədər ver, narazıdır. Valla, indi mən bilməm. Hamını kvadratla alladılar, evlərdən çıxardılar. Nə qədər kim qol çəkib, müqavilə bağlayıb, onların ofisində olub bu iş. Mən ona dedim ki, mən asan xidmətdə çəkdirmək istəyirəm. Əvvəl demişdim. O da dedi ki, xeyr, asan xidmətdə, mənim öz asan xidmətim var, mən bu qədər xərc çəkmişəm. Asan xidmət mənim öz şirkətimdə olur. Də, notarius. Biz də razı olmadıq. Şəxsən, mən razı deyiləm. İndi vaxta görürəm ki, bunlardan sözlər nələr gəlir, aqibətlər gəlir. Mən Elşad müəllimə dedim ki, mən evimdən çıxa bilmərəm. Niyə görə də çıxmalıyam? Siz zamın durursunuz, dedi, yox. Buna heç kim zamın durmursa, xeyr ola mən evimdən çıxmalıyam. Nə səbəbə? Elnur Allah verdi. O da gəldilər, yalvardılar, yaxardılar, qapı-qapı gəzdilər, seçdik, getdik. Hə, bir dənə karofka qutuya alladır cəmatı. Onu da gətirirlər, kimlərə istəyirlər, onlara verirlər. Heç kasıblara, bu xanımın adını yazdığım, heç gətirib vermədilər. Biz nə deputatdan, nə deputatdan bir deputatlıq görmüşük, nə icra başçımızdan. Gəlir, o gün orada hündür mükdə pləkən açmışdı. Qaş tutdu oynayırlar bizi ilə, qaçırlar. Siz gəlin bizi ilə halallaşın, danışın. Siz gəlin bizi ilə... Bizi ilə soruşun, görün dərdimiz nədir? Ay başçı, ay başçı, pulu alıb qoymuşsunuz cibi üzrə. Nə demək istəyirsiniz bunu ilə? Bu Rafaelin arxasında kim dayanır? O çıxsın. Kişidirlərsə çıxsınlar ortalığa, bizə bir qərar versinlər. Biz necə eləyik? Şəxsən mən evimdən çıxan deyiləm. Qoydular başımıza, göndərlər ki, gedin siz heç nəyə, qol çəkməmişsiniz, oturun evinizdə. Orada dedilər ki, layihə təsdiq olunmayıb, gedin oturun evinizdə. Nə olsun, bunlar öz işlərindədir. Bizim heç nazirlərə də inanmıram. Heç bilinmirəm, hərisi bir ton pul verib giriblər o vəzifəyə. Vəzifədə oturanlar heç biri pulsuz oturmayıb orada. Heç biri, bunu hamı, bütün Azərbaycan bilir, bütün dünya bilir ki, uca rüşvət baş alıb gedir Azərbaycanda. A, belə söhə, nəfsimizi yığışdırım da, nə olub bəyəm? Pul bəyəm belə əziz şeydir. Bunların arvatları, uşaqları baxmır ki, bunların analarına, atalarına nə qədər sözlər deyilir. Bəs durun da, da, nə istəyirsiniz? Mənim 5 matım artıq olanda, uşaq qalıram kiməsə faydayım, kiməsə verim ki, bəlkə kiməsə yoxudur, bunun yoxudur, bunun yoxudur. A, vicdansız olmayın, hər şey puldur. Pulsun ki, mən bilirəm, biz hamımız öləcəyik, hamımızın axırımız oradır. Qurana and olsun, mənə bir dənə bir şey də olsa, əlim o dünyada da olan yaxasında olacaq. Bax, bərəkədə and olsun. Maşını idi, nə yaxşı bizim pulumuzu verə bilməsə o bahalı maşında olur. Adamın ərbə də tapmıram. Bir dənə vəsibi tutamıram ki, buradan gedəndə bir yerdən gedim, çola-sola. Maşınız qas verəm qapıma gəlir. Ay, imansız, nə ola gəlib bizə aparan buradan köçürdəndə pul verəndə? Yoxsa biz də yazıqıq da, əli maşında gezirsən sən, bahalı maşında. Sən insafın yoxdur.
Vallahi ben hiç ne demirəm. Allah onlara bela versin, bize pul vermeyen yerden. Biz hiç ne istemirik, biz pulumuzu istedik. Ya biz öyle sana kurban, ne deyirik sana? Deyirik ya, bize gel at günen, taş günen neynirsen, bizim pulumuzu verin. Özür mü neynirsen, tabi ki tankıda gez günen. Samolöfte gez, bize daxili yoktu. Görürsün, kasıp adamı yığılmış, gelin maşını görsedirsen, bizden geçirsen. Hele şey olar, sana kurban olur. Abi olmasa ki böyle şey olar, biz de insanız da, biz de ne kadar əsəblərimiz bozulsun bizim. Xəstə adama məni. Uçursa mən çıxan döyürəm. Rəfail yoxa Rəfailin nəsli də gəlsin, cinsi də gəlsin mən çıxan döyürəm. Necə ki Rəfail deyim ki, üzümü tüpürərsiniz, mən sizə pul versək. Mən üzümü tüpürərsiniz, hanınız ki, mən bu oradan çıxsam. Üçümə gələ mən qiymətlə çıxarsın. Biz o yanına gələndə deyirik ki, daha da yaxşı, Allah canını versin, gör neçin qədər var, yaxşı gedək. Yalnız sakin. Gəlirlər həyətə deyək ki, bura pul çək. Hələ nə tarsa getmə deyəm. Mən gəl sizə deyəm. Mən gəl sizə. Jurnalistlərdən gələn olmuyor. Gələn olub axı. Yerli kanallardan gələn olub. Mən də gəlirəm. Nərə? Gəlin. Hanı şey, hanı Sevin, ha Sevin adını. Sevin. Açıqlama verir. Sevin, hanı Sevin xanım. Adı şey yazdı. Gəlirlər deyək ki, bura pul çək. Deyirəm, niyə çəkim ki, mən sizə ev satmamışam, mən müqavilə bağlamamışam. Siz niyə qadınları, kocalar, yaşları aldadırsınız? Baxır, gülür, gülə-gülə də çıxırlar, deyir, yaxşı. Kimə deyəklər, hörmətli prezidentimizə, hörmətli mehmanlarıma xahiş edirik, bizə kömək eləsin. Bizim bu məmurlarla canımızı qutarsın, Elşatdan, Rəşid Ağayevdən, bunlardan bizim canımızı qutarsın. Deyirlər, evlər avar edirlər, amma yaman çıxırlar.